Bugün Sumqayıt Masazır yolunda yol qəza hadisəsi baş verib. Ümid TV-nin xüsusi müxbiri Lalə Bəşirovanın hadisə yerindən verdiyi məlumata görə, iki avtomobilin toqquşması nəticəsində avtomobillərin hər ikisinə zərər dəyib. Xoşbəxtlikdən hadisə xəsarətsiz ötüşüb. Hadisə yerinə Dövlət Yol Polisi İdarəsinin əməkdaşları gəlsə də, hadisənin səbəbləri barədə hələlik heç bir fikir söyləməyiblər. Hadisə ilə bağlı müvafiq araşdırma aparılır.